Salam, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyət evi çıxıb satışa. Yolun kənarındadır. Buyurun, baxın. Çox, yola çox yaxın, dayanacağa çox yaxın məsafədə yerləşir bu ev. Üç çoxsa yaxın. Torpağın içərisində tikilmiş belə bir möhtəşəm böyük evdir. 2 mərtəbədən ibarətdir. Çox gözəl, keyfiyyətlə tikilmiş evdir. Özü üçün tikib bu evi. Çöldən görünüşüdür, buyurun, baxın. Birinci mərtəbə belə bir aval zal yığılıb, beləcək, qonaq otağı. İkinci mərtəbə balkondur. İki tərəfdən də hər iki otaqdan çıxış balkona qoyulub belə. Kürsüdə tikilmiş evdir. Təmirsizdir bu ev. Bu isə qonaq otağıdır. Qapısı bağlıdır, üzrü sayın göstərə bilmirəm, müəyyən əşyalar var içində. Tikinti materiallar var içərisində, ona görə göstərə bilmirəm sizə. Solda bu hissədə mətbəxdir, geniş bir mətbəx var. Mərtəbə arası monolit betondur. Bu hissədə santral qovşağıdır. Buyurun, baxın. Bura pilləkənlardır, betondan hazırlanmış, inşaat olmuş pilləkənlar var belə ikinci mərtəbə qalxmaq üçün. İkinci mərtəbədə bu hissədə santral qovşağıdır. Yenə qeyd edirəm, bu evi özü üçün tikib, çox keyfiyyətli, keyfiyyətlə tikilmiş bir evdir. 4 otaqdan ibarətdir. Bir qonaq otağı birinci mərtəbədə, 3 yataq otağı ikinci mərtəbədə və 2 santral qovşağı var birinci mərtəbədə və ikinci mərtəbədə. Əlavə, yəni birinci mərtəbədə biraz əvvəl göstərdim sizə, mətbəx yerləşir. Müəyyən işlər görülüb. Qoradın balkona çıxış var. Bu hissədən də var. İndi göstərim sizə. Bu yataq otağından balkona çıxış var. Buyurun, baxın. Bu evin için qiyməti qoyulub. 68 min manat. Real alıcı olsa müəyyən qədər endirim olunacaq. Yenə qeyd edirəm, yola çox yaxın məsafədə yerləşir. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizim qeyd olunan nömrə ilə əlaqə saxlayın. Biz bu işlə sizə yardımcı olalım. Sağ olun, bu qədər.